Doğma anasını axtaran Zümrüd ögey ata anasından üzr istədi. Mən onlara xəyanət edən evlad heç vaxt doğmamışam. Sən getdin ananın məzarının üstünə. Mən məzarı. Ondan sonra dəyişdin. Həcər həqiqətənmi onun anasıdır? Bu qadın sənin anan çıxsa qəbul etməyəcəksən? Bilmirəm heç nə. DNT testinin cavabı nə olacaq? Heç nə hiss etmirəm, inanın etmirəm. Bu DNA testi çıxdıqda siz utanacaqsınız. Səni axtarıramın möhtəşəm bir araşdırmasını izləyəcəksiniz. Bugün səni axtarıram da.